Antiterror tədbirləri zamanı şəhadət şərbətini içən şəhidlərimizdən biri Ramil Rəhimovun qız övladı dünyaya gəlib. O, əsla digərlərindən nə sağlamlıq, nə də fiziki cəhətdən seçiləcək. Lakin bir ömür boyu bir qəhrəmanın qızı olaraq həyatına davam edəcək. Maraqlı məqam ondan ibarətdir ki, körpəmiz atasının doğum günü dünyaya göz açıb. Atasında adkin idi. 01.01.1992 ildə dünyaya gəlib və 2023-cü ildə şəhid olub atası. Bugün də qızı dünyaya gəlib, onu davam edir onun üçün. Atasının varlığı sanki. Adını atası özü qoyub, böyük qızımızın adı Dənizdir. Onun adına uyğun qoyub, Yağmur doğulmamışdan, şəhid qabaqcadan atası özü qoyub adına. Mən yoldaşım dünyanın ən yaxşı atasıydı, böyük qızım üçün. Olsa, indi də Yağmur üçün ev olardı. Biz yoxdur, amma çox şeydən istəyirəm onun yanımızda olduğunu. Ruhlarında yaşayır. Ramilin bugün ikinci qız övladı dünyaya gəlir. Həm sevincli, həm kədərlidir. Mənim üçün bugün danışmaq çox çətindir. Sevinə də bilmirəm, kədərlənə də bilmirəm. Qız övladı onun ad günündə dünyaya gəldi. Həm kədərliyik, həm sevincliyik. Şəhidlərimizin ruhu, onların doğulası körpələrində yaşayırlar, yaşayacaqlar. Qürur verici bir gündür, əlbəttə. Şəhidlərimiz ölmür. Ölümsüzlükləri ilə həyatda qalmaqlarını davam etdirirlər.